Çöresen neydi gestin garazin? Doldurdun azabla bu çöleyi ömrü. Koymadın bir gülün üstüne kona, kovladın durmadan kepeneyi ömrü. Bəxşettin gözüme gəm yaşlarını, gördün hoşlandın mı axışlarını? Ömrüm baharına yağışlarını yağdırıp çürüttün çiyeleyi ömrü. Vurdun neçə yerden baxdıma düğün, düğünler möhkəmmiş, işinle öyün. Yaz senin elinle ya da fələyin, her vaxt kötəylədi bir kötəy ömrü. Düşürdün nadanlar qınaqlarına, saldın dil bilməzlər dodaqlarına, yol etdin naqissər ayaqlarına, etdi bu getgəllər döyənəy ömrü. Göstər bir anını şən göstər mənə, barı qurtulmağa yön göstər mənə, mən yer tapanmıram, sən göstər mənə, hansı daş açırpım bu kənəy ömrü. Dünya ilə bu görüş heç xoş olmadı, heç də yadda qalan görüş olmadı, abırlı yaşamaq bir iş olmadı, gərəkmiş yaşamaq bir təlxəy ömrü. Dağa baxıb kök sötürmə, dağın da dağ dərdi olur. Bir zərrədən ləkələnir, ağın da ağ dərdi olur. Sıra sıra sıralanır, dilim dilim paralanır, bir gün bostan uralanır, tağın da tağ dərdi olur. Fələk yurdun talayanda, ocağı yad qalayanda, bağda bayquş uluyanda, bağın da bağ dərdi olur. Səfəroğlu gəlib dilə, ömür gedir gilə gilə, demə şair sağdır hələ, sağın da sağ dərdi olur.